где на одного азербайджанца напало несколько армян. Мы можем точно так же сделать со всеми с вами. Но мы вас в последний раз предупреждаем о том, чтобы не было больше такого. Вот точно так же мы можем собраться, вот наши мои все братья. Можем точно так же поехать в любой другой торговый центр, где держат армяне. Можем на них напасть и сделать с ними все, что угодно. Но мы вас в последний раз предупреждаем, чтобы больше такого не было. Иначе это ничем хорошим не закончится для вас. Это вот последнее наше предупреждение для вас. Хочу сказать армянам, которые сняли это видео, где избивают наших земляков. За это будет 100% ответ за наших земляков. Мы будем мстить. Иншаллах. Иншаллах. Şehitler ölmez, vatan ölmez. Şehitler ölmez. Bir daha Azerbaycanlılardan, Amerika'da, Avrupa'da yaşayan kardeşlerimizden, milletlerimizden xahiş edirəm ki, beraber olun, birleşin. Belə imkan vermeyin bizi, zayıf görüb bu alçaqlar əssinlər, vursunlar, təkləməsinlər. Bir yerde olun, korkmayın, çıxın qabağı. Bəsdir onlara karşı zayıflik göstərdik. Gücümüzü göstərməli. Gücümüzü göstərməli. Azərbaycan son. Ölən şəhidlərimizə Allahdan rəhmət diləyirik. Amin. Ailələrinə səbir diləyirik. Amin. Ölənlərimizin, şəhidlərimizin, qəhrəmanlarımızın qanı yerdə qalmayacaq. İnşallah. Onların bu çapqalca hərəkətlərinə qarşı boz qurdun işarəsini göstərib onları əzəcəyik. İnşallah! İnşallah! Allah! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Bir şeyden bütün dünya Azərbaycanlıların salam verir. Biz burada həmdəyik, həmişə bir yerdəyik. Bu günlərində baxdıq videolara, görüntülərə, hamımıza təsir elədi. Biz bir yerdə olduğumuzu göstəririk. Bütün Rusiyada, Ukraynada, Avropada, Amerikada, dünya arasında Azərbaycan özündə mən əsas. Yaşayan bütün Azərbaycanlar hamısı əl-ələ tutmalıdır. Hamısı bir yumruq olmalıdır. Bütün hər yerdə göstərməliyik ki, biz birik. Bir dən Azərbaycanın, bir Azərbaycanlının burnu qanasa, bir erməninin nəsli kəsir. Bir yolu milyon dənə. Yəni biz bunu hər yerdə göstərməliyik. Biz Piter şəhərində buna hazırıq. Sankt Peterburqdan xəbərdarlıq elədik. Bütün dünyaya. Bu addımı Rusiyanın başqa şəhərlərindən də gözləyirik. Birlik bərabərlik. İnşallah. Ölməz. Vətən ölməz. Şəhidlər ölməz. Vətən ölməz.